Videoyu keçmədən ABK kanalına abunə olmağı və videonu bəyənməyi unutmayın. Qarabağ məsələsi bəzi qüvvələr tərəfindən Ermənistanda dövlət yaradılmasının qarşısını almaq üçün istifadə edilib. Yeni Sabah az xəbər verir ki, bu sözləri Ermənistan baş naziri Nikol Paşinyan mülki müqavilə partiyasının İcivanda keçirilən iclası zamanı deyib. Başqa sözlərlə biz dövlət yaratmaq üçün qoymalı olduğumuz bütün resurslarımızı həll olunması mümkün olmayan də qeyrət in yaradılması probleminə qoyuruq, Paşinyan bildirib. Onun sözlərinə görə illərdir bizə deyirdilər ki, yol, məktəb, xəstəxana tikməyin. Hətta deyirdilər, ordu nəyə lazımdır? Sizin arxanızda biz durmuşuq. Nə probleminiz var? Nəticədə biz öz resurslarımızı həll edilməyən problemə xərclədik. Nikol Paşinyan ad çəkməsə də Rusiyanı nəzərdə tutduğuna eyham vurub.